mənim qədər çörək yiyən görsəniz qorxarsınız. Mağazadan 20-30 çörək birdən alıram. Sevdiyim xüsusi çörəklər var. Bir mağaza var, oradan alıram. Yığıram soyuducuya, yolu uzaqdır deyə bir dəfəyə çox alıram. Lazım olduqca da götürüb istifadə edirəm. Bu sözləri əməkdar artist Ruhəngiz Allahverdiyeva ATV Səhər proqramında deyib. Müğənni çox çörək yesə də formada qaldığını deyib. Əl qabiliyyətindən bəhs edən Allahverdiyeva, geyimlərim öz modellərimdir. Bu sahədə çalışsaydım, dünyada tanınardım. İllərdir izləyirəm ki, mənim hazırladığım modellər məndən sonra dünyada hazırlanıb. Qeyri-adi nələrsə ərsəyə gətirə bilərdim, sözlərini söyləyib. İfaçı hazırda gündəmdə olan musiqiləri tənqid edib. İnsanların musiqi zövqü dəyişib. Çox az adam qalıb əvvəlki musiqini sevir. Buna səbəb desəm efirdir, amma YouTube da var. Sosial şəbəkələr çoxdur, buna görə də alaqotları çıxdı.